İnsanları bu gün ən çox narahat edən problemlərdən biri təbii ki, artıq çəkidir. Artıq çəki qan təzyiqi deməkdir, artıq çəki şəkər xəstəliyi deməkdir, artıq çəki oynaq xəstəliyi deməkdir, artıq çəki tez qıcıqlanmaq deməkdir və digər xəstəliklərin əmələ gəlməsinə səbəb olur. Artıq çəkidanınza dolmaq üçün mütləq e, gündə 2 dəfə yeməyə keçin və yemək yeyərkən də çox çeynəyin və az miqdar qəbul edin. Yeməkləri qatmayın çox yağlı yeməklər qəbul etməyin və mütləq yeməkdən sonra uzanmaq olmaz. Mütləq hərəkət etmək lazımdır. Gəzmək lazımdır. Artıq çəkini müalicəsində təbii ki, biz e, müxtəlif təbii vasitələrdən istifadə edirik. O cümlədən də Pinux bitkisinin çiçəklərindən. Bununla dəmləyir, gündəlik qəbul edəndə və e, artıq çəkinin azalmasına, çəki normallaşmasına gətirib çıxarır. Çox gözəl tamı var bütün yaş qruplarında qəbul etmək olar və təbii ki, bundan başqa eyni zamanda biz mütləq artıq çəkini qaydaya salmaq üçün parsaqlar normallaşdırılmalıdır. Qəbzlik varsa aradan qaldırılmalıdır. Yəni bunun üçün də müxtəlif yeni dəmləmələrimiz və bitkilərimiz var. Çox gözəl effekt verir zəli ilə müalicəyə. Arız haşması maddələr mübadiləsini güclücündəndirir və son nəticədə gətirib çıxarır hara? ə artıq çəkinin normaya düşməsinə. Bunun üçün eyni zamanda zəncəfil, nanə, limon dəmləməsindən istifadə edirik. Ə, təbii ki, finuxla birlikdə bu dəmləmələr 1 ayda 5-6 kq çəki atmasına gətirib çıxarır. E eyni zamanda təbii ki, bu adamlar üçün qüsü gimnastika və ə, yaşam tərzi ə, Qaydalara görə deyirik, elliyillər və eyni zamanda müxtəlif məlhəmlərin qəbulu çox gözəl effekt verir. O cümlədən də e, arı məhsulundan propolis, arı məhsulunun sü arı südü və çiçək tozunun da balla birlikdə qəbulu son nəticədə feili dərəcədə bizim enerji olan tələbatımızı verir və iştahsızlıq yaradır. E, yəni çəkinin normaya düşməsinə xeyli dərəcədə kömək edir. Və bundan başqa eyni zamanda təbii ki, bizim e, miqren xəstəliyinə qədər də baş ağrısının hələlik dünyada müalicəsi bizə məxsusdur və orada da biz yalnız iynə dərmandan istifadə etmirik, yalnız təbii süllərdən istifadə edirik. Qurbağa ilə zob xəstəliyin bütün növ xəstələrini müalicə edirik. E, o cümlədən də e, qurd xəstələrinin müalicəsində çox gözəl e, məlhəmlərimiz var. Oynaq xəstələrinin müalicəsində, reumatizm müalicəsində apiterapiya əri ilə müalicə əvəzsizdir. Və təbii ki, varikos damar xəstəliyinin, o cümlədən də babasil xəstəliyinin, qan təzinin, ürək damar sistem xəstələrinin müalicəsində də zəli ilə müalicədən geniş şəkildə istifadə edilir. Eyni zamanda bel ağrılarında, oynaq ağrılarında belə bir arı məhsulumuz var. Onu oynaq nahiyəsidirik, oynaq nahiyələrinə qoyuruq və təbii ki, sonra yenə istilik veririk həmin nahiyəyə. Ona və bel ağrılarının müalicəsində çox gözəl effekt verir. Və təbii ki, e, biz eyni zamanda Haimer e, frontal və Haimer boşluğunda olan Haimerita frontin də müalicəsində, frontit və Haimeritdə müalicəsində e, çox gözəl e, təbii məlhəmlərimiz var, tökürük. E, Ordu olan çirki tökür, ağrıları götürür və e, insanlar həmin nahiyələdə olan ağrılardan azad olurlar. E, eyni zamanda bizdə arı südi kremi var üzdə olan dərdi, olan üzün dərisində olan qırıqları aradan qaldırmaq üçün, e, ləkələri götürmək üçün çox gözəl effekt verir. Və təbii ki, oynaq xəstəliklərində, babasil xəstəliyinin müalicəsində isə belə bir məlhəmmimiz var. Babasil xəstəliyinin müalicəsində çox gözəl effekt verir bizim bu məlhəmmimiz və barkoz damaq xəstəliklərinin müalicəsində də yenə ayrı məhsuldur. Yə, çox gözəl effekti var. E, düzqovucu bitkilərimiz var. Qurtqovucu və düzqovucu bitkilərdən də geniş şəkildə istifadə edirik. Orda təbii ki acı yoxşan e, və dazotu, şalfe və adaçay, digər bitkilərin mərhəmlərində də istifadə edirik. Sonda isə deyirəm, Allahın verdiyi ömrünüz sağlam və mənalı yaşayın.